Sumqayıt bələdiyyəsinin ərazisində yaşayan və səsvermə hüququna malik olan vətəndaşların yığıncağı keçirilib. Yığıncaqda Sumqayıt bələdiyyəsinin 2018-ci il üçün hesabatı dinlənilib. Sumqayıt bələdiyyəsinin sədri Sultan Əsədov son 3 il ərzində olduğu kimi 2018-ci ildə də Sumqayıt şəhərində 20 miqyaslı layihələrin həyata keçirildiyini, yenidən qurma və abadlıq işlərinin aparıldığını, şəhərin kommunal və nəqliyyat infrastrukturunun yenidən qurulduğunu, yeni müəssisə və obyektlərin tikilib istifadəyə verildiyini diqqətə çatdırıb. Sultan Əsədov qeyd edib ki, Sumqayıt bələdiyyəsi şəhərdə görülən yenidən qurma işlərinə dəstək verir. Qeyd edilib ki, hesabat ilində Sumqayıt bələdiyyəsinin 14 iclasında 543 məsələ müzakirə olunub, müvafiq qərarlar qəbul edilib. Vurğulanıb ki, bu dövr ərzində bələdiyyədə açıq qapı günləri elan edilib və bələdiyyə üzvləri tərəfindən vətəndaşların qəbulu təşkil olunub. Bələdiyyə ilə operativ əlaqələrin saxlanılması məqsədi ilə bələdiyyənin mövcud olan qaynar xətt telefon nömrəsi bir daha vətəndaşların nəzərinə çatdırılıb. Bu xətlə vətəndaşlardan daxil olan müraciətlər cavablandırılıb. Əhalinin sıx toplaşdığı yerlərdə bələdiyyə poçt qutuları quraşdırılıb. 2018-ci ilin aprel-avqust aylarında Sumqayıt bələdiyyəsinin ərazisində 146 məhəllə komitəsində hesabat seçki iclasları keçirilib. İclaslarda 7281 nəfər şəhər sakini iştirak edib. Seçki kampaniyası əsasında 5 məhəllə komitəsi yaradılıb. Azərbaycan Şəhər Bələdiyyələri Assosiasiyasının icraçı katibi Tofiq Həsənov və Ədliyyə Nazirliyi Bələdiyyələrlə İş Mərkəzinin məsləhətçisi İskəndər Orucov Sumqayıt bələdiyyəsinin ölkənin nümunəvi və ən fəal bələdiyyələrdən biri olduğunu diqqətə çatdırıb. Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavini Sahib Quliyev şəhərdə görülmüş işlər və nəzərdə tutulan layihələr barədə məlumat verib. Sumqayıt bələdiyyəsinin fəaliyyətinin qənaətbəxş olduğunu diqqətə çatdırıb. Məhəllə komitələrinin üzvlərinin qaldırdığı məsələlərə münasibət bildirib. Sahib Quliyev qeyd edilən problemlərin müvafiq strukturların diqqətinə çatdırılacağını qeyd edib. Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.